Zarda pambığı Çin üsulu ilə yetişdirəcəklər. Hələlik pilot layihədə. İlk dəfə olaraq pambıq əkimi Çin texnologiyası ilə pilot layihə kimi Ucar rayonunda tətbiq olunub. Artıq bu günlərin bu əkim prosesində başlanılıb və bu əkim prosesini fermerlər yaxından izləyə bildi. Sözsüz ki, sentinerdə məhsullarda yüksək olacaq. Maya dəyər aşağı düşür, məhsulları yüksək olur. Burada bizim qazancımız artır. Çox böyük ehtimalla gələn bir sabrabatda indi deyə bilmərəm az çox bunu tətbiq eləyəcək. Çin texnologiyası əsasında pambığın əkini və becərilməsi zamanı polietilen örtükdən istifadə olunması alaq otlarının inkişafını məhdudlaşdırır ki, bu da ənənəvi üsulla müqayisədə əsas üstünlüklərdən biri sayılır. Məhsuldarlığa gəlincə yeni innovativ texnologiyadan istifadə zamanı məhsuldarlıq ən azı 50-60 sentner təşkil edir. Bu texnologiya ilk dəfə İsraildə tətbiq olunub. Daha sonra biz texnologiyanı təkmilləşdirmişik. Bu əkim prosesi tam fərqlidir. Bir neçə əməliyyatı eyni vaxtda həyata keçirir. Yeni texnologiyanın tətbiqinin əsas funksiyası əkilən pambığın yabanı bitkilərdən qoruyur. Azərbaycanda əkin sulu ilə maksimum məhsuldarlıq 20-25 sentner isə bu əkimdə məhsuldarlıq 50-60 sentnerə yüksələcək.